Növbəti bir xoş xəbəri diqqətinizə çatdırıram. Qocalar evinin sakinləri müayinə olundu. Səhiyyə Nazirliyi Elmi Tədqiqat Kardiologiya İnstitutunun təşkilatçılığı ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin Ahıl Şəxslər üçün Sosial Xidmət Müəssisəsində səyyar tibbi müayinələr təşkil olunub. Aksiya zamanı 70 nəfər müayinələrə cəlb olunub. Tədbir çərçivəsində ixtisaslı həkimlər, həkim kardioloq, həkim nevroloq tərəfindən diaqnostik müayinələr aparılıb. Müəssisə sakinləri ekokardiografiya və elektrokardiogramma müayinələrindən keçiblər. Qeyd edək ki, tibbi müayinələrin keçirilməsində əsas məqsəd müəssisədə məskunlaşan ahıl sakinlərdə xəstəliklərin erkən mərhələdə aşkarlamaq və ağırlaşmalarının qarşısını almaqdır. Hər birinin təzyiqini, gemodinamik parametrlərini nəzarətdə saxlamağa çalışırıq. Və bugün növbəti dəfə bura səfər etdiyimizdə bu xəstələrin həm emosional durumu, həm tibbi təqibi, laborator analizləri, gemodinamik parametrlərini nəzarət altında saxlamağa çalışırıq. Kardioqramma olunub, portativ ekoaparatı özümüzlə gətirmişik, laborator portativ analizlər gətirmişik və eyni zamanda sakinlərə müvafiq müalicə tədbirləri tətbiq olunmuş, reseptlər yazılmışdır. Çox sağ olun, çox təşəkkür edirəm. Bax, o danışan həkim xanıma, yəni bu təşəbbüsü eləyən quruma, kimin bu işdə əli varsa təşəkkür edirəm. Ümumiyyətlə, bu qocalar evi, ahıllar evi mənim üçün çox həssas bir yerdir. Düzdür, dünyada bu başqa prizmadan yanaşılır. Məsələn, türklər Türkiyədə buna huzur evi deyirlər. Amma bizdə aydındır ki, öz valideynindən imtina eləyən, öz valideynini gətirib ora qoyanlardır. Yəni, huzuru zadı elə bir şey yoxdur. Təbii ki, oradakı şərait huzuru verə bilər. Amma ora insanlar öz valideynlərindən imtina elədikləri üçün gətirib qoyurlar və bu məni çox üzür, çox ağrıdır. Təşəkkür edirəm ki, belə bir addım atmışsınız, elə mövzumuzu da yerləyirəm.